Mənə görə ingilislər həmişə ağıllı olublar. Ona görə yox ki, pul bir məndədir, bir də ingilislərdir. Amma bu dəfə onlar çox qabağa gediblər. Gələcəyin maşınını da indi yollara buraxmazlar. Testdə Range Rover Velardır. Range Rover Velar'ın fantastik dizaynı var. Bu, həqiqətən belədir. Sanki Range Rover Sport'u götürüblər, sağdan soldan əziblər, aşağı basıblar və belə bir dizayn əmrə gəlib. Və bu dizaynda həm brutallıq, həm glamurluq, həm bildiyiniz dizaynla, artla bağlı elementlər özün cəmləşdirib. Range Rover, ümumiyyətlə Land Rover firmasının şef dizayneri Jerry-dən başqa bu avtomobilin eksteriyer dizaynında Massimo Frasella işləyib. İnteriyerində də onun xanımı Amy Frasella çalışıb, burada həm xanımlara, həm də beylərə uyğun dizayn nümunələrini görmək olur. Veloların gözəl dizaynından başqa bu dizayn həm də innovativdir və məhz dizaynına görə 2018-ci ildə Velar dünyada ilin avtomobili nominasiyasında birinci yerə layiq görülüb. İnovasiya çoxdur, 360 dərəcədə kamera görüntüləri, fənərlər, Matrix LED fənərlərdir. Bu ağıllı sistemdir, qarşıdan gələn maşının gözünə işıq salınır. Veloların arxa hissəsinin dizaynına baxın. Səs boğucu sonluqlarını demək olar ki, gizlədiblər, görünmür, bu hissə dartılır. Range Rover Veloların kuzovunun 81%-i bu alüminiumdan hazırlanıb yüngül olması üçün pnevmatik askı sistemidir. 4 cm-ə qədər bu hündürlük arta bilər. Təkərlər 22 düymlükdür və tam çəkimli ağıllı sistem. Range Rover Velar'ın 3 litrlik turbo mühərriki var, 380 at gücündə və bu güc ona ən müxtəlif rejimlərdə hərəkətləməyinə imkan verir. Ən müxtəlif rejimlər dediyim, istər track versiyasında, istərsə də yolsuzluqda. Sürətlər qutusu 8 pilləli avtomatikdir və sürətlər qutusunun rejimini dəyişmək üçün bu düymədən, tumblerdən istifadə olunur. Əgər günün istiqaməti monitoru görməkdə sizə çətinlik yaradırsa, bu düymələrlə, yəni sensorlarla daha doğrusu, bıçağı dəyişdirmək olur. 5 dəqiqədən bir masaj funksiyasının qoşulması haqqında məlumat vermişəm. Artıq kürəyin masajı işə düşüb. 18 istiqamətdə tənzimlənən oturacaqlar, həm onun dərisini hündürlüyə, dərinliyə görə tənzimlənməsi, yan dəstəklərin formasının dəyişilməsi, oturacaqların havalanması, soyudulması, qızdırılması, sükanın, dəri sükanın qızdırıcısı, bütün bunlar fərqli tələblər üçün hazırlanıb. Veloların fantastik dizaynı interyeri də davam edir. Start-stop düyməsi buradadır və işıqlanır. Birdən-birə 3 monitor işıqlanır. İnformasiyalar hamısı displeylərdədir. Maraqlı funksiyalar, multifunksional sükan da onun tənzimlənmə imkanları haqqında danışmaq istəmirəm. Hündürlüyə, dərinliyə, sükanda arxada yarpaqlar sürət pillələrini idarə etmək üçündür. Multifunksional sükan, bu sensorlar o qədər incə işlənib ki, məsələn, radionun səsini artırmaq istəyirik. Düyməni sıxaraq da artırmaq olar və yaxud da bunu sadəcə belə hərəkət etdirərək səsi azaldıb. Bu, bütövlükdə bir sensordur. Səsli komandalarla müxtəlif komandalar vermək mümkündür. Cruise control sistemini aktivləşdirmək mümkündür. Yol xətlərini tanıyan sistemi biz işə sala bilərik. Artıq avtomobil özü yol xətlərini izləyir və xətdən çıxarkən sizə xəbərdarlıq verir. Hətta monitorlarda navigasiya funksiyası artıq işləyir. Bəli, bəli, navigasiya funksiyası Azərbaycanın xəritəsi ilə. Siz istədiyiniz ünvanı axtarışda qeyd edib həmin nöqtəyə gedə bilərsiniz. Mən hal-hazırda Parlament prospektini yazıram. Parlament prospektində özümə lazım olan ünvanı qeyd edib xəritə göstərdi. Ünvanı seçdikdən sonra
həmin nöqtəyə getmək istədiyimi bildirirəm. Start verirsəm, xəritə 32 dəqiqə ərzində 30 km məsafəni qət etməyim haqqında yol şəraitini nəzərə alıb, xəritə yolları bizə göstərir.